Görürsünüz ki, Malmö şəhərində bu şəraitdə insanlar açıq hava şəraitində yaşamağa məhkumdular və onlara belə deyək, dövlətin, İsveç dövlətinin göstərdiyi yardımlar kifayət etmir ki, özləri üçün normal şərait qursunlar. Və kasıbların yaşadığı normal şəraiti olan mənzillərdən də biri bu məhz bu barakadır. Təbii ki, bizi içəri buraxmadılar və bildirdilər ki, biz istəmirik ki, dünyada yaşayan insanlar, o cümlədən Azərbaycanlılar bizim yaşadığımız bu şəraiti görsünlər. İsveçdə zibilxana. Bax bu zibilxananın binasıdır. ASTV. Bax buranı da oxuya bilərsən. Milyon. Zibilxana necə açılır? Heydər Əliyev prospektində otellər belə açılır. İndi gör hara təmizlik. Bizim zibilxana yoxsa Heydər Əliyev prospekti. Bax bura zibilxanadır. Gördün? ASTV. Bura elə bil Neftçalanın ən ucqar kəndlərindən birinin yeridir. Və zibilə gör nə atacağam indi mən. Zibilə nə atmaq haqqında da burada qayda qanunla yazıb. Hansı şeyi, zibili hansı qutuya atmaq lazımdır. Və hansı zibil həftənin neçənci günü gəlib götürüləcək. Bax, buraya da bunlar gedəcək. Və zibilə atacağım şeylərə bax. Futbolkalar qəşəng. Təzə-təzə. Bəli. Hə, bax xalça. Azərbaycanda bu xalçanı heç kim atmazdı. Cehizli qoyardı. Zibilə atıblar. Bax, burada paketlər var. Götürüb zibilləri hətta bu paketlərə qoyub paketləri açın. Bax. Azərbaycanda bu paket səncə bura qoyulardı. Bax bu paketlər zibilxanadadır. Görürsüz? Və saysız hesabsız. Bu paketləri Azərbaycanda pulsuz harasa qoyardılar. Yazılıb sadəcə yemək şeylərini alma köşü, kötüyünü, nə bilim, hər kəs. Bax Göteborg ştat tərəfindən. Hamısı qəşəng səliqə ilə qoyulub. AzTV, sən çox düz şeylər çəkirsən. Bəli, bax burada zibil qablarıdır kağız atmaq üçün. Yəni mən o sənin o reportaja baxandan sonra utandım, xəcalət çəkdim. Məcbur oldum ki, bu şeyi çəkim. Poşetdə qoyub atmaq olmaz. Bu kağız qoyublar ora, gördünüz? Bax kağızlar orada. Götürüb atmalısan qəşəng səliqə ilə. Hər tərəfdə də məlumatlar yazılıb, hansı qutuya nə atmaq lazımdır. Azərbaycanda hələ belə bu da qapıyı açmaq üçün kilitdir. Bu zibilxana. Zibillik dediyin yer. Bir də uzaqdan götürüm zibilxananı. ASTV elə bilər ki, bura restoran zaddır. Yox, bu restoran deyil. Bu zibilxanadır. Bizim məhəllənin zibilxanası. Hər məhəllədə var. Bax, biri də oradadır zibilxananın. O deyil, meydanın o başında. Bir də burada. Hə, əgər kiçik bir paketin varsa, yorulmadan gətirib buradan da ata bilərsən. Tutursan bura, qapı açılır. Hə. Zibil atsan bax buradan içəri ata bilərsən. Bu bizim zibilxana. Yəni İsveçin zibilxanası. Hə. Zibilxana bir də uzaqdan götürək. Qoy ayıb olmasın. Hə. Göründüyü kimi İsveçin zibilxanası. AzTV-nin zibilxanası deyək.